Qarayev metrosunun yanında yerləşən gördüyünüz bu möhtəşəm bina Qarayev City-dir. Bu binada iki otaqlı düzələn mənzilimiz satılır. Gəlin birlikdə tanış olaq. Hazırda mənzilin içərisindəyik. Gəlin birlikdə daha yaxından tanış olaq. Mətbəx hissəni gördünüz, holda sol tərəfdə yerləşdirilib. Yataq otağı, burada hamam otağı var və qonaq otağı. Ölçülər yaxşıdır. Yeni təmirli, içərisində gördüyünüz əşyalarla birlikdə satılır. Ev sahibi öz istəyinə uyğun olaraq belə bir ara kəsmə qoyubdur bura və bir çarpayı qoyub. Siz istərsəniz bunu götürüb, yəni standart qonaq otağı kimi stol stulunuzu qoya bilərsiniz rahat bir şəkildə. İsti döşəmə ilə təchiz edilib, 60 kvadrat metr sahəsi var. Gəlin yataq otağı ilə tanış olaq. Paltar dolablarından boldur. Gördüyünüz kimi həm sol tərəfdə, həm sağ tərəfdə yerləşdirilib və burada da eyvan hissəsi var. İkinci çöl mətbəxi yaradılıb. Qaz, su, işıq xətti də tam çəkilibdir. 15 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. 60 kvadrat metr sahəsi var. Burada hamam otağı. Sənədi müqavilədir. Yaxın zamanlarda çıxarış veriləcək. Əziz dostlar, gördüyünüz bu mənzilə sahib olmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayarsınız. Sağ olun, salamat qalın. Neçə dəqiqədir?